Vərəqlərimin içi dolu, əlim donub, davam edir mənim həyat yolum. Kimis olub, mən isə davam edirəm yazmağa. Səmti azmadan anlayır az adam. Hamı ətrafda, güya ki fərqlidir. Amma zahiri görünüş tək fərq edir. Mentalitetlə Avropa derbidir. Azad seks, güya əxlaqdan fərridir. Deyirlər amma kimdir bunu deyənlər? Əyləndə papağını itirənlər. Demokratiyanı demo fahişəliklə səhv salıb az yaşlı Bakirə fahişələr. Ruha o veri bədəndən də pis. Pula çıxan qızların ürəyi daha təmiz. Neyinki maşına oturan maşına görə, ya da başıva dolanan qaş daşıva görə. Belə-belə gedirik inkişafa doğru, amma unuturuq nədir ki səhv, nədir doğru. Vicdanı və qulağa sot üzünü deyər, düzə düz fitva verər səhvi əgər. Həyat gedir düzdür, düzdür. Ələnir ələyindən kim ki güçsüzdür. Seçimi elə düzgün, düzgün. İnsan elə düşünür ki ölümsüzdür. Həyat gedir düzdür, düzdür. Ələnir ələyindən kim ki güçsüzdür. Seçimi elə düzgün, düzgün. İnsan elə düşünür ki ölümsüzdür. Qul bazarı, kime göre pul azarı? Vur sözü düz deyeni, vur yazanı. Dul pazarı, olub efirde doldur kazanı. Təki pul kazanın, necə hansı yolla? Heç bir fərqi yox, istər ol molla ya da kafir ol. Təki pullar tonla axsın, varlı ol. Bəlkə onda verdi barvı köl çölə. Pul atılmır, ancaq uşaq atılır. Ölkə böyük supermarket, hər şey satılır. Asan iş təqibi, millətin vərdişi. Gələcəyi yox, unudanın keçmişi. Çoxu yaşayır sosial şəbəkədə. Orada böyüyüb işləyib evlənər. Uşaqlarını da eləyər bəlkə də. Belə maraqlı xəbərlər ölkədən. Həyat gedir düzdür, düzdür. Ələnir ələyindən kim ki güçsüzdür. Seçimi elə düzgün, düzgün. İnsan elə düşünür ki ölümsüzdür. Həyat gedir düzdür, düzdür. Ələnir ələyindən kim ki güçsüzdür. Seçimi elə düzgün, düzgün. İnsan elə düşünür ki ölümsüzdür.